بسم الله الرحمن الرحيم وقل رب أدخلني مدخل صدق وأخرجني مخرج صدق وَجَعَلْنِي مِنْ لَدُنْكَ سُلْطَانًا نَصِيرًا وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار
Kıymetli arkadaşlar, bizler Kevser İlahi Nehmeler grup adına her birinizi Muhammed Mustafa'nın bu güzel Mevlut günü münasebetiyle ve hemçinin İran İslam İngilabı'nın 33. yıl dönümü münasebetiyle Sayın Megav'den tebrik ederim. فارسی میهمانان عزیز محترمی که از جمهوری اسلامی ایران تشریف آوردن جناب حجت الاسلام و المسلمین شیخ حسین انصاریان و هیئت همراه عزیز دلمون بزرگ ما جناب حاج آقای حجام نجات رئیس عمومی ما جناب آقای دکتر بهرامی سفیر محترم و مدیر محترم مجموعه خودمون جناب آقای مرودی رایزن محترم فرهنگی خوش آمد میگن سالگرد پیروزی انقلاب و میلاد مولود پیامبر اکرم رو تبریک و تهنیت عرض میکنم. جناب حاجی انصاریان روز گذشته نکته بسیار زیبایی رو بهش اشاره کردن، هرچند که گوشه ذهن همه ما جای داشت ولی همونطور که از کم گوشه ذهن ما بود
خیلی آینه روی ما نبود. اینکه ما دستاوردهای علمی صنعتی فضا هوا همه اینها رو به زبون میاریم و اساساً به دستاوردهای معنوی انقدر کم میپردازیم که لساب انادر کلمعدوم که انهو اشاره نمیشه هستن. من تشکر میکنم به ویژه از ایشون که به خود من تذکر دادن، به شخص بنده متذکر شدن موضوع رو و امیدوارم که بتونیم راه رو و پیروی این دو فرمایشات باشه. اجازه بفرمایید به زبان آذری هم تبریک بگم، بعد انشاءالله در خدمت شما خواهم بود. عزیز اشتراکچیلار، قناختار، سیزه öz tarafından ve hususen Nuri Ağa bizim müdürümüz tarafından ve başka İranlı konaklar tarafından tebrik ediyorum. Peygamber salavatullahın mevlüdünü çok hoş geldiniz. Allah'tan size uğur dilerim ve her gününüzü geçen günden daha yaxşısını Allah Teala'dan isterim. Bu saatte İran'dan gelen konaklarımız var. Onların rehberi, sadri, Hüccetül İslam ve Müslümin, Şeyh Hüseyin Ensariyan, Avadi, büyük alimlerden, danışı, alim, büyük dini rehberlerimizden neçen kitapları var, çok değerli çıkışları olup, mühüzeleri olupdi. İndi ağadan hayç edeceğim ki buluşsunlar, bizi faydaya çatsınlar, çattırsınlar. Teşrif edeceğim hocam. Beferbet hayç edeceğim. Salavat Muhammed ve Ali Muhammed'in gül cemalini. السلام علينا وعلى عباد الله الصالحين تمام مهمانان بزرگوار امروز برادران و خواهران مؤمنان، بارها در رابطه دستاوردهای انقلاب عظیم مردم ایران به رهبری امام راحل مطالبی رو شنیدم. بسم الله الرحمن الرحیم. بردا اشتراک دن مؤمن بچه و قرداشتر دفعلرلا اشیدیبلر بیوک رهبر امام خمینی‌نین باشچیلیگی آلتیندا باش ورمیش ایران اسلام انقلابینین الده ایتدیگی نالیتلر بارادا کفایت قدر معلوماتا مالیش دیلر. من به خاطر اینکه امشب شب جمعه شب 17 ربیع الاول مصادف با بی‌نظیرترین و عظیمترین ولادت پیامبر رحمت، پیامبر لطف، پیامبر احسان،
پیامبر تأمین کننده خیر دنیا و آخرت انسان، حدیثی رو از وجود مقدس او که آموزنده و بسیار مهمه براتون عرض میکنه. بگن جمع اخشام ده، بگن təsadüf edir Rəbiyüləvvəl ayının 17-ci günün axşamına və ən misilsiz, ən dəyərli bir təvəllüd gününə, bizim Peyğəmbərimizin doğum gününə təsadüf edir. O Peyğəmbər ki, Allahdan bizə rəhmət gətirib, lütf gətirib, ehsan gətirib, gözəllik gətirib, insanların dünya və ahirəti üçün xoşbəxtlik gətirib. Bu münasibətə görə mən həmin müqəddəs şəxsiyyətdən çox əhəmiyyətli və faydalı bir hədisi nəzərinizə çatdırmaq istəyirəm. Mən mitərsəm az in ki, in rivayət və az işun nəql nəkunən, ədəb rü bi pişqahı عظیم ایشون رعایت نکرده باشم، بحث آثار انقلاب رو به دوستان دیگرم که برای شما سخن خواهند گفت واگذار میکنم. من اسلام انقلابının نالیتلری بارسنده صحبت etmeyi menden sonra çıkış edecek dostlarıma havale edirəm. Özüm isə Peyğəmbərdən bu hədisi nəql etmək istəyirəm. Çünki qorxuram Peyğəmbərdən, o böyük şəxsiyyətdən bu hədisi nəql etməsəm, burada deməsəm, o həzrətin hüzurunda tərk edəbli olur. Peyğəmbəri buzurgvar İslam dər şəhri Mədinə ki, məmulən rəvişişun in bu. بعد از نماز واجب برای مردم و هدایت مردم، دیدار کردن مردم، هوشیار کردن مردم، سخنرانی می کردن، در یک سخنرانیشون در حضور مردم فرمودن اگر شما امت من، اگر شما مردم، اگر شما مسلمان ها شش برنامه رو از من بپذیرید و به اجرا بگذارید، من شخصا بهشت رو برای شما ضمانت خواهم کرد. پیغمبرمیز بیوک اسلام پیغمبری هر namazdan sonra, hər vacib namazdan sonra Mədinə məscidində insanları hidayət etmək üçün onlara bir sıra nəsihətlər edir, möizələr oxuyurdu. O möizələrin birində buyurdu ki, mənim ümmətim, müsəlmanlar, əgər siz 6 proqramı, 6 nəsihəti mənim həyatımdan, mənim dilimdən götürsəniz, icra etsəniz, 6 məsələyə riayət etsəniz, mən bir peyğəmbər olaraq şəxsən zaminəm ki, siz cənnətə gedəcəksiniz. Bəray nurani tər şudan məclis, mən mətni quftarı əzrət qoham, bəratun qəraət mikonam. این روایت در کتاب‌های بسیار مهم ما ثبت شده. حضرت فرمودند تقبلونی به ست خصال اتقبل لکم دل جنه. Hədisimiz nurani olsun deyə, daha nurani olsun deyə mən hədisin mətnini də sizin üçün oxuyuram ərəb dilində və bu hədisin mətnini inşallah
cavab oxuyacaq. Birinci sözü buydu ki, siz 6 məsələni məndən qəbul edin, mən cənnətə getməyinizi sizin üçün təzmin edirəm. Az inşiş məsəli əvvəlin məsələş ki, dər Qur'an-ı Məcid mətrəhi, dər Nəhcül Bəlağı mətrəhi, در فرمایشات امامان معصوم ما مطرحه اینه که پیغمبر فرمودن ازا حدستون فلا تکذیب هر وقت لب به سخن باز کرده با هر کی میخواستین حرف بزنه ازا حدستون طرفی رو معلوم نکردن فقط فرمودن زبان باز میکنید به حرف زدن با خدا با خودتون با پدر و مادرتون با زن و بچه‌تون با همسایتون با مردم با هر کسی دروغ نکن. بو 6 مسئله‌دن birinci مسئله که پیغمبر onu cəmaata çatdırdı. O məsələ həm Qur'an-ı Kərimdə tövsiyə olunub, həm Nəhcül Bəlağədə tövsiyə olunub, həm də digər imamların kəlamlarında tövsiyə olunub. O bundan ibarət idi ki, Peyğəmbərimiz buyurdu, bir söz danışmaq istəyəndə fərqi yoxdur. Allah ilə danışırsınız, özünüzlə danışırsınız, insanlarla danışırsınız. Peyğəmbər hədisində kimlə danışmağı açıqlamadı. Ümumi formada buyurdu. Kiminlə danışırsınızsa danışın, yalan danışmayın. Duruq yəmr xalafı, yəni qoftan çiziz ki, ya ittifaq nə yuftadı, ya xalafış ittifaq uftadı. و انسان وقتی که اتفاق نیفتاده رو بگه یا خلافش رو بگه در یه روایت دیگه پیغمبر می‌فرماید یه نوع نفاق و دروغ یالان حرام بیر عملده شریعت ضد olan bir عملده یالان او سوزه دیلیر که verdiğin خبر یا عمومیتلا باش vermeyip ya sənin dediyinin əksinə olaraq baş verib. Başqa bir hədisdə Peyğəmbərimiz buyurur ki, yalan danışmaq, yəni baş verməyən bir hadisəni demək və ya bir hadisəni təhrif etmək nifaqın və riyakarlığın bir növüdür. Doğumun pişnadı Peyğəmbər de mərdum, de ümmət تا روز قیامت اینه که ازا وعدتون فلا تخلفو اگر به کسی وعده دادی پیمان بستی قرارداد بستی امضا کردی البته در امور مثبت وعده خلافی نکنی وعده ای که دادی در هر شرایطی و به هر شکلی به وعده‌ای که به مردم دادیم ولو به مخالف ولو به کافر ولو به بیدین که امام صادق هم همین رو می فرماید ما باید به وعدمون عمل بکنیم طرف مقابلمون هر کی می خواد باشه وعدتون رو عمل کنید عمل کردن به وعده واجبه اوفو بالعهود حکم پروردگار در صریح قرآن پیغمبرمیزین تاپشیردیغی ikinci مسئله ikinci نصیحت بویدی کی و بو نصیحت قیامته قدر هر بیر انسانا دیلن نصیحتی پیغمبرین دیلیندن سوز وردینیزسا مقابله باغلادینیزسا bir kağıza imza attınızsa əksini etməyin, sözünüzdən qaçmayın, vədə xilaf çıxmayın. Vədə xilaf çıxmaq günahdır. Həm İmam Sadiq əleyhissalamın kəlamında bu öz yerinin əksini tapır. İmam buyurur ki, tərəf hər kəs olur olsun, hətta kafir də olsa,
hatta dinsiz de olsa, eğer vade vermişsizse vadenize bir vefa olmayın. Ve Kur'an-ı Kerim'in de sərih açıq aşkar ayəsi var ki, bağladığınız müqavilələrə, əhd peymanlara əməl edin. Amma sevimin pişnad üçün ki, bəsliyar mühimdir. İni ki, ezaqtumintum falatakun. Əgər əmin kəsi şudid. Hələ پدرتون، مادرتون، شوهرتون، همسرتون، فرزندتون، برادرتون، شریکتون، اهل کشورتون، اگر شما رو امین دانسته و اعتماد به امین بودن شما کردن، شما در امین بودنتون به امانت کسی خیانت نکنید. Həzrətin tapşırdığı üçüncü məsələ, ki bu məsələlərin hamısından daha çox əhəmiyyətli idi, o idi ki, Peyğəmbər buyurdu, əgər sizə bir əmanət tapşırılsa, xəyanət etməyin. Ya həyat yoldaşınız, ya övladınız, ya ata-ananız, ya dostunuz, qardaşınız, ya ölkənizin vətəndaşı istənilən şəxs sizə əmanət etdisə, etibar etdisə, bu emanete hıyanet etmeyin. Ama çağrımı pişnağı düşün ki elbette in çağrımı ru beraderan cevan ve beraderan gayr cevan mümkün bigen emel kerden bir un ye mekdar muşkil yani muşkil neyiz yani eğer insan şehir bağır حکم خدا را عمل بکنه سنگینی عملی به حکم برطرف میشه این پیشنهاد چهارمشون اینه قصر رو ابصار کن چشم خود رو از دوختن به نامحرمان و از تماشای نامحرمان و معطل کردن کنار چهره و قامت نامحرمان حفظ بکنید البته دختران امت زنان امت دختران مسلمان زنان مسلمان هم باید وقتی بیرون میان برابر با حجاب قرآن بیان بیرون که نگاه دیگران رو جلب نکنن به ما مردا پیغمبر میگه نگاه نکنید به شما دختران و خواهران محترمم میگه پوشش داشته باشید که زمینه نگاه نامحرم براتون فراهم نشه چون این نگاه پیغمبر میفرماید تیر مسمومی از تیرهای شیطان Peygamberin növbəti tapşırığını bəlkə də gənclər biraz çətin kimi qəbul edirlər ki, buna əməl etmək çox çətindir, amma çətin deyil. Əgər hər hansı bir əməli 40 dəfə o əmələ əməl etsə, insan o hökmə əməl etsə, o əməlin çətinliyi aradan gedər, 40 dəfə məşq eləsə çətinliyi aradan gedər. O, bundan ibarət ki, Peygamberimiz kişilərə deyir ki, naməhrəmlərə baxmayın, gözünüzü xalqın namusuna, bədəninə, çöhrəsinə dikməyin və xanımlara da tapşırır ki, elə geyinməyin ki, kişilərin nəzərini cəlb edəsiniz. İslami hicabı riayət edin ki, kişilərin diqqətini cəlb etməyəsiniz. Başqa bir hədisdə var ki, buyururlar, naməhrəmə baxılan hər bir baxış şeytanın zəhərli bir oxudur. Pəncəmin pişnadışın اینه که کراراً در قرآن هم خداوند پافشاری روی این مسئله داره برای پاکی خانواده ها پاکی جامعه پاکی ملت اسلام این که وحفظ و فروجکم که معنی
تقریبا عمده این جمله اینه که در هیچ بستر حرامی شرکت نکنید. چرا که شرکت در بستر حرام طبق آیات سوره فرقان حتما سبب دوزخی شدن. Beşinci tapşırığı Həzrətin ki, ailələrin paçlığı üçün, cəmiyyətin paçlığı üçün buyurdu. Buyurdu ki, mümkün qədər əxlaqi baxımdan özünüzü qoruyun və cinsi əxlaqsızlığa yol verməyin. Mümkün qədər bundan qaçın. Quran-Kərim də bunun üzərində çox dayanır, çox təkid edir və İslami marifə ehkama əsasən bu işə yol vermək 100% cəhənnəm əzabı gətirir. Şişonun pişnadışınan inə kofu əydiyəkun və əlsənətəkun ənin naz tə vəhzəyə birun rəftən az dünya əhədi nəmnəq, nəzən, nəbəkşi نه مردم کوچه و بازار، نه افراد خانواده رو با زبان و دستتون آزار ندین، نه دستتون کاری بکنه که دیگران از شما آزار ببینن و نه با زبانتون، با زبان مردم رو تحقیر نکنید، ناسزا به مردم ندین، تهمت به مردم نزنین، فحش به مردم ندین، خلاف به مردم نگین که دل مردم رو می‌سوزونه. اگر امت من هستید، اگر مسلمان هستید، زبان و دستتون رو تا آخر عمر از آزار دیگران کنترل کن. Altıncı tapşırığı Həzrətin ondan ibarətdir ki, mümkün qədər ömrünüzün sonuna qədər, ölənə qədər elə şərait yaradın ki, insanlar sizin dilinizdən və əlinizdən əziyyət çəkməsin. Nə ailə mühitində kimisə təhqir eləyin dil ilə ya incidin əl ilə, nə cəmiyyətdə heç kəsə. Nə ailədə, nə cəmiyyətdə heç kəsə dilinizlə əziyyət verməyin, əlinizlə əziyyət verməyin. Tamam nəqan Hazrat-ı İmam bi inqilabi ki, payı qızari kərdən və yaran rüzəqar əvvəlişun ki, maha budin və əmsal ma ki, hər müşkili rəhəm bi xatirin inqilab قبل از انقلاب پذیرفتی کتک خوردن از دشمن رو، زندان رفتن رو، تبعید شدن رو، تعطیل شدن سخنرانی هامونو، ممنوع شدن خروجمونو، فقط هدف اصلیمون این بود که این انقلاب یه بستر و فضایی رو ایجاد بکنه که دیگه میکروب گناه نتونه در این بستر فعالیت بکنه. بخش بعدم نظر امام و یاران امام این بود که مردم را از فقر اقتصادی علمی و فقر فرهنگی نجات بده. اگر بخواهید بدانید واقعا در اندیشه امام برای انقلاب کردن چی بود، این بود که هم ساختمان معنویت رو استحکام بده و هم ساختمان علم رو و ساختمان فرهنگ جامعه رو و ساختمان اقتصاد ملت رو که الحمدلله در بسیاری از این امور کشور ایران موفق. İmam Xümeyninin inqilab etməkdə məqsədi və İmam Xümeyninin silahdaşlarının, dostlarının inqilab etməkdə məqsədi ki, o dostlardan biri də bizik mənəviyyət idi. Elə bir cəmiyyət yaratmaq ki, o cəmiyyətdə günah adlı mikrob
bu cəmiyyətin qanına, canına işləyə bilməsin, fəaliyyət göstərə bilməsin. Bizlər, yəni inqilabın lap əvvəllərindən, inqilabdan qabaq ona görə döyülürdük. Ona görə moizə eləməkdən məhrum olmağa dözürdük. Ona görə evdən çıxmaqdan məhrum olmağa dözürdük. Ona görə həbsə razı olurduq ki, cəmiyyətimiz pak cəmiyyət olsun. Əgər kimsə İmam Xümeyninin İran İslam İnqilabının etməkdə, bu qiyama qalxmaqda əsas hədəfini bilmək istəyirsə, bilsin ki, həm İmam Xümeyni, həm onun yaxın silahdaşları olan bizlərin əsas məqsədimiz İran xalqının daxilindən günah adlı mikrobu çıxartmaq idi. Əxlaqi, mənəvi paçlıq yaratmaq idi. İkinci məqsəd kimi bəli, iqtisadi inkişaf, siyasi arenada inkişaf, qüdrət, cəmaatın mədəni inkişafı, cəmaatın iqtisadi inkişafı, müxtəlif sahələrdə yoxsulluğu aradan qaldırmaq, insanları daha da varlandırmaq, bunlar hamısı ikinci dərəcəli məqsədimiz idi. Bir nömrəli məqsədimiz əxlaq, paçlıq, mənəviyyatın cəmiyyətə hakim kəsilməsi idi. Əlbəttə, əndəkiyən dər İran budən və həstən که به نصایح امام، به نصایح قرآن، به نصایح خدا، به خیرخواهی عالمان ربانی گوش ندادن، اونا گناه رو رها نکردن و ضرر هم میکنن. ضررشون هم اینه که هم خیر دنیاشون لطمه میخوره و هم خیر آخرت میشه. ایران ölkəsi İkinci hədəfinə də müəyyən qədər çatıb. Yəni, bugün görürük ki, çoxlu iqtisadi inkişaf var, mədəni inkişaf var. Amma əsas məqsədi mənəviyyət idi. Əlbəttə, həm o dövrdə, həm indi biz görürük ki, bir sıra insanlar var. Quranın kəlamlarına qulaq asmadılar. Hədislərdəki mənəvi nəsihətlərə qulaq asmadılar. İmam Xümeyninin nəsihətlərinə, vaizlərin nəsihətlərinə qulaq asmadılar. Və yenə də günahlarına davam edirlər. Əlbəttə, onlar bu günahları etməklə həm dünyavi baxımdan uduzurlar, həm də ahirətdə Allahın cəzası hallarına şamil olacaq. O təşəkkür az məhəbbət həmin şümə, bəradaran, xahəran, ki vəqtitun ru həzini şənidən in mətalib bə ərzəş Peyğəmbər Azimuşşəni اسلام کردید. ما در ایران دعاگوی همه شما برادران و خواهران آذری، برادران و خواهرانمون در همه کشورها هستیم. اگر شبهای ماه رمضان سه شب قدر احیاهای من رو از تلویزیون شنیده باشید، دیدید که یکی از دعاهای من به برادران و خواهران ایمانی خارج از کشور ایران در همه جای دنیا بعدن هم باز من دعا روی شما خواهم. Çox sağ olun ki, Peyğəmbər sələvatullahın dəyərli kəlamlarını mənim dilimdən eşitməyə vaxtınızı sərf etdiniz. Biz İranda sizlər üçün dua edirik, dünyanın hər yerində yaşayan müsəlmanlar üçün dua edirik. Əgər siz mənim Ramazan ayında əhya gecələrimin məclislərini televiziyadan, radiodan qulaq asanız, eşitsəniz, görərsiniz ki, bütün dualarımda ölkənin daxili və xaricindəki bütün müsəlmanları qeyd edirəm. Bundan sonra da hökmən dua edəcəyəm. Siz Azəri möminləri də dua edəcək. Məmnun. Sağ ol.
bağışlayan ve mehriban Allah'ın adıyla. Anadan olduğun gün bayramdı ya Muhammed. Halkın sevgisi sana ümmandı ya Muhammed. Şairler söz koşullar bugün güzel şenlik. Sana kıymet verilen dövrandı ya Muhammed. 1400 yıldan beri hilyet seni yad edir. Hakkın bu sırrı sana eyandı ya Muhammed. Büyük yaradan sana müdam hürmet eylemiş. Bugünler din ehline meydandı ya Muhammed. Salam, aziz ve hürmetli hanımlar ve ağralar. Çok değerli konaklar. Qəlbləri Peyğəmbər və Əhl-i Beytin məhəbbəti ilə olan tamaşaçılar, hər birinizə bu soyuq, şaxtalı qış günlərində min bir sevinclə qədəm qoyduğunuza görə öz dərin təşəkkürümüzü bildiririk və xoş gəlmişsiniz deyirik. Bugün mübarək gündür, gözəl gündür. Bugün bir gül açmış ki, ətri kainatı bürümüş. Bu gülün ətrini duyan hər kəs xeyir və səadətə çatmışdır. Allah Taala bu gülün neyməti olaraq bəşəriyyətə kamil və nöqsansız insan dünyaya gətirdi. Bəli, bu gül Muhammed Mustafa bəşəriyyətin ən üstünü kamil əxlaq sahibi olan Xatəm-ül-Ənbiyadır. Sevimli Peyğəmbərin doğum günü, həm də vilayətin 6-cı günəşi, İmam Cəfər-i Sadiq əleyhissalamın mübarək mövlud günüdür. Bayram bayrama calanır. Bu mövlud münasibəti ilə də hər birinizi təbrik edirik və ilk olaraq sizlərin qarşınızda İxlas İlahi Nəğmələr qrupudur. Hər şeydə bucadan bir alqışlayın və İxlas qrupunu bura dəvət edin. Bismillahirrahmanirrahim. Biz de zadımızdan her birimizi salam deyirik. Aziz ve mühterem nezis iştirakçıları. Bir daha bayramımız mübarek olsun deyirik. Peygamber Resulü Ekrem ve İmam Cəfər Sadiqi Mevlud günler vasıfetiyle sizler yürekten tebrik ederek Mevludunuz mübarek deyirik. Peygamber ve Ali Peygamber'in gün zamanına Ali uzalı bir selvası kiliyeyim.
uyma şeytana, kehanet doğruna girmiş. Kuda geldi, kuda geldi. Sevindiğim aşıklar açıldı ve bir sabitler. Uyandı ruhuna minnet, sefa geldi, sefa geldi. Bir daha bayramımızı tebrik edin inşallah ve ikinci bir ilahimiz, yeni bir ilahi deyip yeniden Peygamber Resul-i Ekrem'in şehrinde yazılmış güzel bir ilahi de inşallah isterdik ki onu sizlere hürmetle çaktıran bir daha bayramımız mübarek olsun inşallah. Allah bu günlerde, bu günlerin teyzeyle inşallah ki bizleri kırada koymasın inşallah. Bugün sevgili gündür, bayramdır aziz gündü Müslümanlar içindir. Mevlud-u mübarekti bugün sevgili gündür, bayramdır aziz gündü Müslümanlar içindir. Her kim bu ziyafettedir her anı şirindir. Her kim bu ziyafettedir her anı şirindir. Ya neyle onu bir salavat ile sevindi. Allahümme salli, Allahümme salli, Allahümme salli ala seyyidina Muhammed ve ali Muhammed. Allahümme salli, Allahümme salli, Allahümme salli ala seyyidina Muhammed ve ali Muhammed. Ya Allah, bayramımız bir daha mübarek olsun inşallah. Sevgili gündür, bayramdır aziz gündür Müslümanlar içindir. Mevlud-u mübarekti bugün sevgili gündür, bayramdır aziz gündür Müslümanlar içindir. Her kim bu ziyafetteki her anı şirindir. Her kim bu ziyafetteki her anı şirindir. Ya neyle salavat ile sevindim. Allahümme salli, Allahümme salli, Allahümme salli ala seyyidina Muhammed ve ali Muhammed. Allahümme salli, Allahümme salli, Allahümme salli ala seyyidina Muhammed.
İlahi Mahlar grubuna öz teşekkürümüzü bildiririk. Peygamber dünyaya gelerek bir çox hadise baş verdi. Büklər üzü üstə düşdü. Kəsra sarayı dağıldı. Sava gölü qurudu. Və onun gəlişi ilə dünya zülümət batanlığından çıxdı. Onun gəlişi ilə cahil insanlar cahil libasını çıxarıb salih libas giydilər. Çirkin kalpler başlandı. Kadınlar onun gelişiyle cemiyette öz yerini tuttu. Kızlar diri diri öldürmeden amanda saklandı. Kadın ailede büyüyen ince bir fidandı. Sabahın anasıdır. Kadını emanettir diyerek şereflendirdi. O öyle bir şahsiyetti ki dünyanı değiştirdi. Onun getirdiği din bütün beşer için kamil din nispeti oldu. Bu din bize Allah Teala'nı hayatı sevmeyi öğretir. Bu din Rabbin istediği bendeciliği öğretir. İndi ise tebrik için güzel mehtahımız olan Seyyid Talih'i burada davet edelim. Tebrik ki sizin alkışlarınızda. Allah'ın salamı mam zaman ağıya ve siz əsr mümin kardeşlerime ve mümine bacılarıma olsun. Bayramımız mübarek olsun. Güzel gündür. Peygamberin ve İmam-ı Sadiq'in bu güzel bereketli mevludur. Hem de vəhdət həftəsidir. Allah'ın verən öz böyüklüğünə, izzet ve celalına Xudavənd aləm müsəlmanları həmişə bir-birinə mehriban eləsin inşallah. Ey müsəlman kardeşim, ey müsəlman qardaşım, əl ver ki, vəhdət vaxtıdır. Qəhr edir düşmən bizi, billahi ülfət vaxtıdır. Rəbbimiz bir, din-i Qur'an-ı Nəbimiz bir vəli. Ortaya şeytan girib.
şeytana lənət vaxtıdır. Bizləri qardaş buyurdu sağlığında Mustafa, qardaşıqsa kim nədir? Qardaşa hörmət vaxtıdır. Sünniyük, yaşı əyü, etməz təfavüd. Hər kimük, əql ilə gəl iş görək, İslam'a xidmət vaxtıdır. Bunu almışsınız. Sünniyük, yaşı əyü, etməz təfavüd. Hər kimük, əql ilə gəl iş görək, İslam'a xidmət vaxtıdır. Səhvəyi Quranda əsla yoxdur məzhəb söhbəti. Düşmən uydurmuş bunu. Düşmən uydurmuş bunu. Həqqə itaat vaxtıdır. Bir ağızdan can olub Allahu Ekber söyləyək. Ot tutar bədxalımız. Səs ver ki, fürsət vaxtıdır. İblisə yol verməyək. Təfriqə salsın ortaya. Niyyətin tuğ çeyləyək birlikdə. Hikmət vaxtıdır. Qur'anı rəhbər bilək. Kur'an'ı rehber bilen hakkın ipinden berç tutar ve atasımı bi hablillahi cemi'an ve la teferregu. Hakkın ipi yani ehli beyt. Kur'an'ı rehber bilen hakkın ipinden berç tutar. Halige, peygamber'e Kur'an'a rehbet vaktidir. Halige, peygamber'e Kur'an'a İmam Xümeyni ağanın ruhuna qurban olun. İmam Xümeyni ruhuna qurban olun. Bax, bax bu günləri vəhdət həddəsi adlandı. Mən Azərbaycan qrupunu dəvət edirəm. Əziz qardaşlarım gəlsinlər inşallah. İki dənə ilahə oxuyacaq. Çox vaxtınız almalıq. Biz də dələsirik. Ədlərizə qurban olun. Gələn qədəmlərizə qurban olun. O qədəm ki, Peyğəmbərə xatır, İmam-ı Sadıqa xatır. Bu soyuq şaqdalı havada. Bilirəm nə çətinliklə gəlmişsiniz. Amma bizdə bir şey yoxdur sizə verən. Çıxanda bu məclisin sahibinə bir söz verəcək. Bizə də versin inşallah. Allah hamımızdan razı olsun. Peyğəmbərin və İmam-ı Sadıqın əzəmətli ruhuna, İmam-ı Zəmanın zuhurunun təcil olmağına və ürəyinin bizlərdən razı və xoşnut qalmağı üçün necə layiq bilirsən elə salavat hədiyyə elə. Allahümme salli ala Muhammed. Thank you.
كشفت دنيا Aleyhim selam, aleyhim.
Azerbaycan İlahi Nəğmələr Qrupuna öz təşəkkürümüzü bildiririk. Bu günlərdə İslam inqilabı qeyd olundu. Bu inqilabın banisi İmam Xomeyni 1902-ci sentyabr ayının 24-də Fatime-i Zəhraya mənsub olan pak bir sülalədə ailim ailəsində dünyaya göz açmışdı. İmam Xomeyni 5 aylıq olarkən atası Ayetullah Seyyid Mustafa Musevi zalim hükümet tarafından şehit olmuştu. O, uşaqlık dövründe elm təhsil almış. Ərak elmiye hövzəsində təhsil alarak sonra Qum elmiyyət hövzəsində oxumuşdu. İmam Xomeyni ölkənin siyasi məsələlərində də araşdırmalar aparmışdı. Və şah rejiminə qarşı mübarizə aparmışdı. Uzun illər zülm və ədalətsizliyə qarşı mübarizə aparan İmam Xomeyni vətəndən sürgün olunmuşdu. Və nəhayət, şah rejimini devrərək müstəqil İslam dövləti qurmağa nail olmuşdu. İndi isə hər birimizin çox sevdiyi gözəl bir qrup, Kövsər İlahi Nəğmələr qrupunu səhnəyə dəvət eləmək istəyirəm. Xahiş edirəm, xanımlarınızı ucadan alqışlayın. Edib. Və bu gün də sözləri Məmməd Aslan'a aid olan musiqisi hal-hazırda bizimlə bərabər ifa edən Gülay xanım Qulevə aid Allahın elçisi adlı yeni bir musiqimizi sizlərə təqdim edirik. Və onu da qeyd etmək istərdik ki, neçə illərdir konser qrupunda ifa etmiş və bizlərdən ayrılmış, hal-hazırda səhnəyə dönüş etmiş Orxan Muhammədini sizlərin alqışları ilə səhnəyə dəvət edirik. Və onu da qeyd etmək istərdik ki, bu yeni mahnımızın araya ərsəyə gəlməsi üçün bu qrupumuzun əziyyətini çəkən Qövsər İlahi Nəğmələr qrupunun bədii rəhbəri Aytən xanım Şərif Oğaya da öz dərin minnətdarlığımızı bildirir. Buyurun, dinləyin.
içine dönülmeyen sen çürüdün dönülmez. Sen çürümler memursan, şefa sanırsan der. Önümüze bahar esersen gelder esen der. Hasretinden duşuna sor, dindi bütün resmini. İdam eden sevilensen, öğrensen, dansen. Hasretinden duşuna sor, dindi bütün resmini. İdam eden sevilensen, öğrensen, dansen. Hasretinden duşuna sor, dindi bütün inşallah. Aslında Hazreti Peygamber'i sevmeyen insan insanlıktan kenar bir şahsdır. Çünkü Muhammed Peygamber bütperestliği, şirki, ahlaksızlığı, düşmançılığı ilahi ilhamla güzel bir yaşayışa çevirdi. O emeli şekilde öğretti ki insan yeryüzünün eşrefidir. Ebedi ülgü, hidayet çırağı, Muhammed Peygamber. O Hazretin şerrine daha bir güzel mahlı çelenk gelir. İndi ise sözü Nur İlahi Nehmeler grupuna verdik. Elbette ki sizlerin alkışlarıyla. Allah'tan arzumuz İmam-ı Zaman'la bir yerde Hazreti Peygamber'in güzel mevludun kesildi. Bu şerefe güzel bir uzağın selavaz içindir. Yani.
Hazar Eyder kardeşimizin böyle zahmet oğlu. Hazı Rasim'in, Hazar Eyder'in, Allah selamet etsin. Gelin güzel, bu güzel sanatçıları da uzun alınışlardan alınışlayalım inşallah. Allah var eylesin. Bütün gruplarımız, dostlarımız, hamsın inşallah selamlıdır. İnşallah bir ilahiyle ifayeliğe düzdür. Bu ilahi bir neçe bundan önce ifayelemişim. Ama bu günlerim yeni formatta yeren sizleri inşallah güzel bir ifayeliğe koyabilirim. Kudanın her iki mülke vefası. Kudanın her iki mülke vefası. Muhammed'dir, Muhammed'dir, Muhammed'dir. Zeminu erşide hakkın sedası. Muhammed'dir, Muhammed'dir, Muhammed'dir. Kerem kâni adalet mezheridir. Nebiyyü, cinnü, insanın feridir. O kimdir ki cehanın dengeridir. Vallah Muhammed'dir, Muhammed'dir, Muhammed.
inşallah. Allah İmam-ı Zaman huzurunda tazir eylesin inşallah. Allah güzel bayramı daha mübareş eylesin. Ben istiyorum nöbeti bir grubu biz davet edeyim. Cazı verirsiniz ya yok. Müminin ilahi nermeler grubu inşallah buyursunlar. Sahneye güzel bir alkışlarımızdan inşallah. Birisi de bizim bir neyse lahyelerimiz olur. Konser grubu, Müminin grubu, bir de Nur grubu bir yerine. Bir neyse lahyelerimiz olur. Hatta Ravilerin görüşü adlı tamaşamız da olur. Aktiyörler evinde de ifa eylemişiz. Bu mekanda da ifa eylemiş inşallah. Allah'ın izniyle Hazreti Hanım Zehra Salamun Aleyhan'ın şehadetinde, ikinci revayete gelen olan şehadetinde yine həmin tamaşanı bir yerde inşallah biz sahneleştireceğiz. Allah mübarek eylesin bir daha bayramımızı, bir güzel alkışları gelsin inşallah. Bismillahirrahmanirrahim. Bağışlayın ve mehriban Allah'ın adıyla. Aziz Müslüman bacı ve kardeşlerimiz, biz de Müminin İlahi Nağmeler Grupu adından ve Nur İlahi Nağmeler Grupu adından ve Hazreti Resulullah ve İmam Sadık Aleyhisselam'ın bu güzel müqəddəs Mevlud günü münasibetiyle hamımızı yüreğden təbrik edirik. Bu güzel güne sizden güzel alqış istəyirəm inşallah. Ve Hacıranın kardeşim tanıştı. Müminun, Nur ve Kovser İlahi Nağmeler Grupu bayağıları. Kovser İlahiler Grupu okuyanda bizim Hacı Hanım Ayten Hanım'ı təqdim edildiler. Hem Ayten Hanım'ın hem de Hacı Günnari Hanım'ın, Hacı Hanım'ımızın bu üç grupun yani vəhdətində bizim tamaşalarda o iki hanımın ve Kovser İlahi Nağmeler Grupu'nun böyük əziyyətləri olub. Biz onlara təşəkkür edirik ve üç ildiki Nur ve Müminun İlahi Nağmeler Grupu bu səhnədə olan ədalətsizliyi biraz başa almışdı. Ona göre biz tədbirlərdə iştirak eləmirdik. Amma yenə də sağ olsun Aytən xanım ki, bu vəhdət həftəsində bizi yenə qaytardı səhnəyə və nə qədər mövqudlar var, nə qədər şəhadətlər qarşıda gəlir, Nur, Müminur, Kovsər və s. gruplar hər zaman xidmətimizdə varır. Əlimizdən öpürük, bir daha bayramımız mübarək olsun. Çox sağ olun, əzərim. Biz güzel bir nağme ilə sizin xidmətinizdə varıq inşallah. Sözləri bizim Azərbaycanımızın dahi, dahi unurulmaz şairi Şuayinin musiqisi bizim güzel gənc bəstəkarımız olan Ruslan Səfəroğluya məxsusdur. Buyurun, dinləyə bilərsiniz. Muhammed, yavrum, Muhammed, yavrum, Muhammed, yavrum, Muhammed.
Peygamberimiz Hazreti Resulullah'ın hem ziyaretini hem şifaatini nesip etsin. Növbəti mahnımız sözleri ve musibisi ile bizim ilahi nermeler grubuna məxsus olan burada Əhl-i Beytin aşiqləri cəm olur. İmam-ı Zaman ağamızın bir güzel tövbəsi var bizə ki, İmam-ı Zaman ağa buyurur, bir çətinliyimiz, müşkülümüz olanda gidin bibim Zeynəbin qarşısına. Allah Teala inşallah hamımıza hanım Zeynəbin ziyaret ve şifaatini nesip etsin. O hanım hakkında sizden bir ucalı selavat sizden inşallah. Oh,
kardeşim olsun. Allah hamımıza can sağlığı versin. Enbiya'nın çok sade hayat tarzı var idi. O öz libasını da özü dikerdi. Özü için ayırdığı payı azdan da az eliyerdi. Zahiri görkemine çok ehemmiyet vererdi. Onun zahiri batininin güzgüsüydü. 12. imamımız İmam Mehdi Sahib Aleyhisselam'ın anasının adını taşıyan Nergiz İlahi Nembeler grubu yaranıp onlar yenidiler, hanımlardan ibaretti. Çok hayal şeridi. Yeni oldukları için onları bir yüreğden alkışlayın ve buyursun hanımlarımız. İlahi Nəğmələr qrupu adından sizləri Peyğəmbər Muhammed Salavatullahın mövlud günü münasibəti ilə ürəkdən təbrik edirik.
Əziz İlahi Nəğmələr qrupuna öz təşəkkürümüzü bildiririk. Qulların dəvətini qəbul edən, onlarla birlikdə yemək yiyərdi Rəsulunla. Yaşca özündən böyüklərlə gözəl rəftar edərdi. Zəiflərlə güləriz davranardı. Zalimlara qarşı heybətli idi. Peyğəmbər güclü döyüşçü idi. Ədalətli qazi idi. Xəstələri ziyarət edər, dostlarıyla səmimi davranardı. Heç vaxt zalim padişahlar kimi qorxulu görsənməzdi. Bütün əxlaqı fəzilətlərin, gözəl xüsusiyyətlərin tək sahibi idi. Qur'an-ı Kerim məhz onu ən böyük əxlaq sahibi adlandırmışdı. İndi isə çıxış üçün sözü Heydər Kərrar qrupuna verdik. Alqışlarınızla. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriman Allah'ın adıyla. Bugün mövzu fikirdiği gözümüzün nuru Peygamber Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem'in mövlududur. Bu münasibetle başta ağamız Mevla İmam Zaman, sonra da bütün Peygamber ümmetini tebrik edirik. Allah bugün bizim bu bayramımızı bizden âli derecede kabul etsin inşallah. Peygamber ve âli peygambere bir ucalı selavva zikreder. Oh,
Ya Allah, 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 ya Allah
daha herkese kardeşleri Muhammed ve Ali Muhammed'e bir uzalı selamat zikrele. Çok sağ olsun kardeşlerimiz. Allah onların seslerine kuvvet versin. Daha bir güzel yeni bir grup var. Gözler grubu. Onun veli rehberliği Elgün kardeşi burada davet edirəm. Buyursun Elgün kardeş ve güzel ilahi mahnılarıyla sizlerin hizmetindedir. Resulallah canımız feda olsun sana. Peygamber ve Ali Peygamber'in gül zamanına sanama. Allahümme salli ala Muhammed. Ali Muhammed selam olsun sana. Ey keremlerden ben ya Resulallah. Rəhbərim bu məclisin zinnəti Peyğəmbərdir.
Rəhbəri bu məclisin zinnəti peyğəmbərdir. Nə gözəl gündür bu gün, şöhrəti peyğəmbərdir. Alaraq Allahu Taala'dan olan fərmanı, ümməti tərk elədi, söylədi bu eylanı. Sizlərə tapşırıram əhl-i beyti Qur'anı. Ediyəm bizlərə bu vəsiyyəti peyğəmbərdir. Bu eşq-i Muhammeddir. Bu eşq-i Muhammeddir. Aşiq olan bəndə olaq. Eliyək əhdə vəfa, sadiq olan bəndə olaq. Cəhd edək bu dünyada layiq olan bəndə olaq. Məhşərdə islah edən ümməti peyğəmbərdir. Məhşərdə islah edən ümməti peyğəmbərdir. Allah razı olsun. İnşallah. Hazır. Sen
yoldaşlarımız, Allah onların da seslerine kuvvet versin. Daha bir güzel bir grubu buraya davet. Her şeyle iyi görür. Seyit Röşen bir ucadan almışlayak. Buyursun Röşen kardeşimiz. Bağışlayın ve mehriban Allah'ın adıyla. Allah'ın salamı olsun. Sizlere ben de fırsatten istifade edeyim inşallah. Bu mevlud münasibetiyle kainatın eşrefi olan İslam peygamberimizin mevlud münasibetiyle başta intizarında olduğumuz İmam Zaman Aleyhisselam'a göz aydınlığı edeyim. Ve siz eyleşen mümin kardeşlerimizi, mümine bacılarımızı yüreğden tebrik edeyim. Bir güzel alkış gelsin bugüne.
olsun. Bir bayatı diyeceğim ve arkasıyla tam yeni bir ilahidir Allah'ın izniyle. Her zaman toylarda meddahlar bu bayatını istifade edirler. Yani hamımız istifade edilir. Deyirik, hansı bayatıdır? Hacı Mehdi. Əziziyəm əlisiz, vurun ələ əlisiz, ay sizə qurban, ay aşıqlər. Kimə lazım, nəyə lazım o mövludlar, o bayramlar? Peyğəmbərsiz, əlisiz. Qoy birini də deyir. Bir əziziyəm quzu qurban, qoç qurban, quzu qurban. Sizi kimi əhl-i beyt aşıqlərinə qeyrətli, əhl-i beyt aşıqlərinə, əhl-i beyti qəbul edəməyənlərin yüzü, mini, milyonu qurbanı inşallah. Can Əli, Allah. İnşallah bir yerde diyelim. Kardeşlerimiz bir yerde. Yan Ali canım Ali, ey şahin merdanım Ali. Yan Ali canım Ali, ey şahin merdanım Ali. Yan Ali canım Ali, ey şahin merdanım Ali. Bir yerde utanma ya, Ali'nin adını çekirsen. Biz aşıkların rehberidir ya. Utanma bir yerde. Yan Ali canım Ali. Allah'ım salli ala Muhammed ve ali Muhammed. Yallah.
maşallah gruplarınız burada. Hacı her zaman gel biraz geniş yürüyün ki. Yalnız yakın kabağa. Gele. Cin olmuş. Peygamber geldi. Mahsanın gecesini. İnşallah ki biz bir daha ruhlarımız adından hamımızın güzel bayramını bir ayda tebrik edin. Sizlere uzun ömür can sağlığı. Allah size ve bize 14 mesumu ziyaret ve şifayetini arzu nasip edesin inşallah. Ve Allah gelen il ve yılda kadar inşallah Azerbaycan'ımızın üstünden kara bulutları uzak edesin inşallah. Allah vatanımızı, halkımızı ve İslam halkının, İslam devletinin o işgal altında olan torpaqlarımız Qarabağdan, Kərbəladan, Tav Fələsinə qədər Allah o torpaqları azad eləsin. Bu bayramı gedib o əziz yerlərdə keçirdik inşallah. Və ləyaqətimiz, qismətimiz Allah hicabı inşallah ki eşqlə, məhəbbətlə, İmam Zaman Əli ilə onun aşiqlərinə qayıtarsın inşallah. Mən bir daha burada iştirak edən bütün qruplar adına, bütün qruplar adına bu güzel konserin təşkilatçılarına özlərinə təşəkkürümü bildirirəm. Hacı Mehdi, icazə verin bir kəlmə inşallah. Mən danışdım. Buyurdu, bir dənə elanı çatdıraq nəzərimizə. Həzrəti Peyğəmbərimizin məbəs günündə 18 iyunda kiçik uşaqlar üçün festival keçiriləcək inşallah. 6 yaşından 8 yaşına qız uşaqların, 6 yaşından 13 yaşına oğlan uşaqlarının istedadlı festivalı keçiriləcək inşallah. Hər kim öz övladını, əzizini, yaxını bu festivalda iştirak istəyirsə, mövzu şeir, qəzəl, ilahi musiqi, bir də məsumların həyatından qissə söyləmək. Kim əgər istəsə öz övladının gözəl həm hədiyyələrlə, həm bu festivalda iştirak istəsə, inşallah bizlərə, Aytan xanıma, Güray xanıma inşallah müraciət edə bilər inşallah. Daha bir elanımız inşallah ki, Mövla Əli Əleyhisselamın Mövlud günündə inşallah. Təbii ki, elanları siz dəvətnamələrimizlə və internet vasitəsilə izləyəcəksiniz. Nur Muminun Kovsər İlahi Nəğmələr Qrupu. Təbii ki, bizim gənc qruplarımızı dəvət edəcəyik. Əli Əleyhisselamın adı ilə bağlı olan Şənə Pərvanı adlı inşallah. Bir gecəmiz olacaq, həmən gecədə sizlərlə görüşəcəyik inşallah. Allah var eləsin, gözəl bir nəğmə gəlir. Musiqisi Yuri Simirə, sözləri Yuri Simirə, musiqisi Məşəd İslamın. Amma bir yerdə oxuyuruq. Canım qurban olsun sənin yoluna, adı gözəl. Yeah.
niyetimiz Allah'a eldir bu dünyada. Niyetimiz Allah'a eldir bu dünyada. Her tarafta her yerde insan derdi yar olsun. Her tarafta her yerde insan derdi yar olsun. Ve la ilahe illallah.